Kanala abone olmayı ve bildirimler açmayı unutma. This is highly unusual. It appears you have entered the Somnasculpt diagnostic framework. Patients do not have access to this dream. Diyan. Bu otağın özüdür. Bizi vurduqsa göydən toz tökülür. Bu otaqdır. Gözdə görüm ala. Sən elə o otaqdır. Yoxsa yox. Abi altında qaldıq. Al altında qaldıq. Hə də bu otaqdır. Bu otaqdır. Burası sual. Hara gedir? Ne eyliyir buradan sonra? Abi siz nə maraqlıdır? Mən bu evi götürüb, özümlə gəlsəm, oradan keçsəm nə olacaq? Nə qardım ola? Nə qardım ola? Yaxşı, qələt elədim. Aa, yaxşı, qələt elədim. Nə oldu ola? Hala posuştum. Bile gözüm çıxdı ola. Xəbərdar edin ki böyle ağ olacaq hər yer. Pisi öldüm cənnətə düşdüm ha. Ha. Ne oldu ola? Cənnət hələ tikib qurtarmayıb. Bu da cəhənnəmdir elə. Amma yox, cəhənnəm deyə gönə gözəl qara rəngdir. Nəysə, yuxuları xarab elədim. Vapşı bütün oyunu xarab elədim. Valla, hara düşdüm ha. Aha. Aha. Doktor, mən ölüm, de görüm nə olub mənə. My name is Dr. Glenn Pierce. And many years ago, İl bundan əvvəl yuxu görmüşdüm. I found myself in a place where I understood that each of us begins as nothing. Where everything I perceived was shaped by seeing it exactly the way I wanted to. White space. Ağ boşluq, bəyaz boşluq. Nə bilim. Nəm valla nə deyim. Gəlmişkən qoy bunu da xarab eləyim. Buna bax, ağda, havada qalır hər şey. Yaxşı. Aa, bu şey deyil, ofis. Yoxsa yox. Deyil. Uzaqda otaq görürüm. Daha doğrusu qapı görürüm uzaqda. Sağ olsunlar, biz üçün bu sarı şeyləri də qoy bilər. O sarı şeylər... Bu da şey, bir tane anime var ona oxşadı. Fire Force'daki o qaranlıq dünyaya oxşadı bu. O yolun qırağına qoyulur ağ avarini işarələr. Onların adı nədir? Onun adını bir tane şərhlərdə yazarsın. Mənim yadımdan çıxıb onun adı. İnternetdə utanmağı da axtarıram. Yolun qırağına qoyulan avarini şeylər. Aha. Rahatlıq yoxdur təbii ki bizə və bu nədir arxivlərdir bura? Yediyim poxların siyahısıdır bu, qələtlərimin siyahısıdır. Düz yedim.
Vay bile. Ala nə baş verir ala, nə baş verir. Nə baş verir. Ürəyim bulandı. Gel aparaq özümüzdən. Oh, kubik lazımmış elə qaqraz burada. But in white space I also faced the greatest challenge I could imagine. Because with a lifetime of life itself behind me and all of the Nə sən mənalı şeylər danışır, oxuyun da siz altdan olar mı? Mən susuram prosta. Hə, vəsə qutardı. Mən başa düşmürəm. Biz dəqiq yatırıq. Yəni bu cür yuxulardan sonra məncə biz yatmırıq, ölmüşük məncə. Bax bunlar bu yox, bu heç bu. Şığı keçirdim, hal aldı. Bış. Bış. Bış, buradan belə çıxırmışdı. Bilsiz ağ qaradı, oyun haqqında nə deyim bu dəqiqə? Yəni, soxmuşam içimə, oturmuşam, o rənglər gəldi. Rənglər gəldi. Belə o soxmuşam içimə, bilmirəm yəni nə deyim, nə necə şərh eləyim bunu, nə bu halda nə deyə bilərəm. Oyuna nə qədər baxdımsa ağ qara. Hə, nə oldu? Bəy, çıxmaq olunmuş hala. Çıxmaq olunmuş. Mən də bayaqdan lox kimi otaqdan otağa girirəm. Həkim, mən ölüm orada, mənə dərmandan zatdan verin ölüm də. A heç nə deyil, sən yatmamsan, sən cə yox olmasan başlayırsan. Yuxudan o tərəfə getmişəm, yuxusuzluqdan da o tərəfə getmişəm, məhv olmasan. Murad deyir, sən ölməmsən, sən vapşı... Nə oldu ola? Mən prosto şahmat qoyuram yan yana. Bir boş. Nə qardım ola? Yəsən başa düşdüm. Haa, başa düşdüm. Ağın üstündə durmaq üçün ağı saxlamaq, qaranı qoymaq lazımdır ağa. Qaranı üstündə dur... Ay bilə. Başa düşdünüz də yəni. Ağın üstündən keçmək üçün gərək qara daşı qoyum. Belə. Qaranı üstündən keçmək üçün də gərək ağ daşı qoyum. Sonra bunu götürüm. Bunu belə. Keçin bura. Bunu götürüm. Qoyum belə. Keçin bura, rəqs kimi bunu qoyum. Yox, qoy, birinci bura çıxaq sonra. Lox kimi ölməyək. Keçdik. Nə oldu ola? Lırç elədi.
Bu nədir ki belə? Bu buna nədir belə? Nə oldu ola, nə vardım? Aha. Ağlar altı şəffafdır. Və düşürəm. Aha, yaxşı. Buralarla gedəyəndə. Kapı yoxdur axı. Burada var, bax kapı. Yox. Blə, nə baş verir hala? Belə ağır oyun oynamamışdım indiyənə kimi. Ağır dediyimiz belə mənaca ağır da yəni. Və vizual olaraq ağır. Blə, buna baxam da nə siz. Daha doğrusu baxmayın. Gözünüzü yumun, buranı keçim, sonra baxarsınız. Blə, oyanmaq istəyirəm. Oh, bu dilnik. Oyanırıq elə. Xahiş edirəm, denən ki, oyanırıq. Dı-dı-dı-dı. Bu dilnik səsi uzaqlaşır və biz haradansa düşürük elə. Nəsə külək səsi hiss edirəm. Aa, qalxırıq. 8. İşə yetmək vaxtı, dur. Məncə bu dəfə normal olacaq, hə? Məncə day oyunun sonuna gəldik, çatdıq. 2 saat sonra. Vsə, oyandıq. Aha, tökülmüşdü. Oyun axıra qədər poxun çıxarması əl çəkən deyil. Hello. My name is Dr. Glenn Pierce. And by now, you may have realized that all of this has happened exactly the way it was supposed to. You see, everyone who comes to the institute does so because they feel that they are no longer in control of something important to them. Nə baş verir, hə? Deyir, problemlərdən, uğursuzluqdan o qədər qorxuruq ki, məsələlərə, problemlərə başqa bucaqdan baxa bilmirik. Bir dənə altdakı yazıları oxuyun, çox baba şeylər deyir, öz aramızdır. İndi yenə kim belə mənalı bir şey görməmişsiniz bu kanalda. Çüküt mənalı olan tənhalıq haqqındaydı. Bu ondan daha dərin mənalıdır, yəni sizə deyim. Ola, gəzdiyimiz yerə göstərir bizə, özü də səsi də polunu qaldırıb bilə qulağım ağırdı. Your life will always be a struggle, and you will always have problems. And today, you have the chance to see things differently. Even though it meant facing obstacles that seemed impossible at first, you thought outside the box, and you overcame them. Uşaqlar, bir şey deyim, tüklərim biz-biz olub bu dəqiqə, çox mənalı şeylər danışır, baba şeylər danışır. Pıs-pıs-pıs, öbələ işləm, pıs-pıs. Əvvəbşim, tərifləyir ki, zorsan da yəni. Yaxşı ki, türk dilinə qoydum, indi siz rahatlıqla oxuya bilərsiniz alt yazıları.
you'll be back in the real world. Some part of you will say that none of this was real. So how could it have really meant anything? Al heç nə deyə bir neçə dəqiqə öz həyatına qaydasan. Allah geldiğimiz yere qayıtdıq da. Oyandıq. Desən öl. Desən öl vurmasın inanmaram oyandıq. Sən öl vurdu oyunu. Oyandıq şükür. Nəhayət. Narkomaniya bitdi. Bilət. Bilmirəm nə şərh eləyim də. Gördüz söz çıxartdım bir dənə monşunu. Oyun çox babat oyunuydu. Oyun çox mənalı oyunuydu. Oyun xüsusilə də alt yazıları zədə oxudursa son anda, son bir neçə dəqiqəni oxudursa çox moşnudur oyun. Bilmirəm, oyun çox uzun olsa dalbadal bıraxacam, iki hissəyə bölüb. Hə, heç bir şey. Mənə ləzzət elədi oyun. Düzdə, sona yaxın biraz yordu o ağ-qara söhbətlərindən, amma nə arax. Hər şeyin belə bir şey. Hər şeyin plusu mənfisi var. Buraya kimi gəldinizsə, deməli oyunu axıra kimi izlədiniz. Ona görə sizə təşəkkür edirəm. Videoda sual verdiyim məsələlərdə bir dənə rəylərdə yazarsınız cavablarını. Başqa uzun ömür, can sağlığı, daimi dəstəklədiyiniz üçün təşəkkürlər. Bu arada bu video 4000 abunəyə özəl gəldi. Bəli, təbrik edirəm 4000 izləyici sayı ilə. Bu sizin nailiyyətinizdir, mənim nailiyyətim deyil. Mən sadəcə hobbimdir, video çəkirəm, paylaşıram. Siz isə dəstək olursunuz, siz isə yayırsınız videoları, siz isə paylaşırsınız, fan akkauntları açırsınız. Buradan ən birinci, ən başda olaraq tezcə Discord serverinə, yəni Triginta Septim Community Discord serverinə təşəkkür edirəm. Təşəkkürümü bildirirəm. Dəstəyiniz üçün, daimi dəstəyiniz üçün, aktivliyiniz üçün siz 4K-ya gəlib çata bilməzdik. Növbəti ədəb 5K. 5K üçün nə qədər vaxtımız var bilmirəm. Zor olar. Bir daha təşəkkürlər videonu izlədiyiniz üçün. Rəy yazmağı unutmayın, like atmağı unutmayın, dostlarınızla kanalı paylaşmağı unutmayın. Və unutmayın ki 2020-yə.